Dəyərli izləyicilərimiz, hər vaxtınız xeyir. Bu gün sizinlə kəsmikli, qatqat, -qat, yup yumşaq, çox ləzzətli bir qurabi hazırlıram. Hazırlamağa başlayaq. Bunun üçün bizə 100 ml su, çay qaşığının 1/4-ində duz. Onu suun içərisinə əlavə edib yaxşıca qarışdırırıq. 2 stəkan unumuz var. 200 qramlıq stəkanla təpələmə. 250 qram eləyir əlanat undu. Bunu qabımıza boşaldırıq, üzərinə də 50 qram yağ əlavə edib ovuntalına gətiririk. Daha sonra duzlu suyumuzu bura əlavə edib xəmirimizi yoğururuq. Ələ yapışmayan bir xəmir olacaq. Baxın, bir gündədir. Pendonu bir qapaqla örtüb bir qraya qoyun. Hələlik içliyi hazırlayaq. Kəsmiyi dən istifadə etmişəm. Kəsmiyə üzərinə bir qaşıq irmik, yəni manni, şəkərli vanil və şəkər əlavə elədim. İstəyə görə bir qaşıq, 2 qaşıq şəkər əlavə eləyə bilərsiniz və yaxşılıca qarışdırırıq. İçliyimizi qoyaq bir qraya. Artıq xəmirimizi yoğura bilərik. Baxın. 5 dəqiqə qalmaqla bucire yumşalır və rahatlıqla yayılabilən bir xəmirə dönür. Bir kündə halında bunu yayırıq. Yaydığımız xəmirin qalınlığı hardasə 1-2 mm ola bilər. Və əvvəlcədən otaq temperaturunda olan yağdan istifadə eləyərək yaydığımız xəmiri yağlayırıq. Videonun altında ölçüləri yazılacaq, nə qədəri daha doğrusu, nə nə qədərdir. Yağ isə burada 125 qramdır. 125 qram. Deməli aralarına sürtmək üçün gedir və 50 qram da yağ xəmirə getmişdi. Qatdırırıq. Kürəyi üç yerə belə bölürsüz və üst-üstə qatdırırsınız. Sonra bir də qatlayacağıq. Çalışın ki, qatlar ə, deməli, xəmir isti-istə gəlməsin, ancaq yağlı yerlər isti-istə gəlsin və bucura 4-cü şəkildə qatlayıb bir pakətə yerləşdirib, istərsəz masanın üstündə qoyun, istərsəz soyuducuya yerləşdirin. Daha sonra soyuducudan çıxardanda daha rahatlıqla yayılacaq və yenə də yayırıq. Artıq yağın hamısını 1-ci dəfə işlətmişdik. Daha sonra bizə yağ lazım olmayacaq. Yağsız halda qatdırırıq xəmirimizi. Bir dəfə bir də yayıb bir də qatdırırıq. Yəni üç dəfə qatdırmaq lazımdır. 2 dəfə də olsa olar. Ə, burada qatların sayı vacib deyil, burada xəmirin yumşaqlığı və ovxalanan olmasıdır. Lakin xəmir çox rahatlıqla yayılır. Yenə də görsəz qatdırıram. Bu axırıncı dəfədir. Üstündən oxloqla keçdim. İndi Xəmirimi 3 yerə ayıracağam. Qırağları kəsirəm əri yerlərini. 3 yerə ayırıb üst üstə qoyub qayacıyam. Xəmir yaydıqdan sonra 2 yerə bölürük. Vətən ortalarından içli yerləşdiririk. Mannınız yoxdursa, kəsməyə un da əlavə eləyə bilərsiniz ki, axmasın, axa bilər. Ə, yox, əgər ə, paketdə olmayan kəsmikdəndirsə, Arxayın söz ki o dənəli kəsmik idi. Heç bir şey qatmasazdan o xəmirin arasına çıxmayacaq. Rahatlıqlı bişirə biləcəksiniz. Quşaq yardığımla hazırladığımız bu dörd kürdəri xırdalayırıq və vururuq. İstəyəndisiniz peynir şəkildə kəsib bilərsiz, dörd künc və ya rom şəklində belə 1-2 dəfə vurub soba tavasına yerləşdiririk. Sobamızı 200 dərəcə əvvəlcədən qızdırırıq və 20-25 dəqiqə bişiririk. Sobatavasına yerləşdirdikdən sonra istəsəz üzərinə yumurta sarısı çəkə bilərsiniz. Yumurta sarısı çəkməsəzdə çox gözəl alınır. Və mən indi yumurta sarısına bir azacık süd əlavə edib onların üstündən çəkəcəyəm. Üzərinə bir şey çəkməsəz qabarması daha gözəl olur. Yumurta bir azacığı qıraqların açılmasına imkan vermir. Çünki xəmirimiz yağlı xəmirdir, ağır xəmirdir və artıq bişmiş və bir azacığı soyumuş qurabiyələrimizi Qabımıza yerləşdiririk, üstünə də birazcığı şəkər kirşanı səpirik, çünki xəmirimiz şirin deyildi. Kəsmək isə azcığı şəkər qata bilərsiniz. Kəsimi yoxdursa, mürəbbələdə, pavellada bişirməyəlar. Hələlik sizlə xudah istəyirəm. Sağ olun, sağolla qalın. Gələn videolarda görüşmək üzrə. Xuda hafiz.